Salam əziz izləyicilər. Bugünkü dərsimiz 6-cı sinif Azərbaycan dili dərsliyində olan Hekmətin fəziləti mətnivə və bununla bağlı olan tapşırıqların izahıdır. Tapşırıq 1-də deyir ki, lüğətdən istifadə edərək fəzilət, hakim, mötəbər, qədəmət, ləb, ağyah etmək, intiqab etmək, zər, xəraj, rəvac, müdam sözlərinin mənalarını araşdırın. Lüğətdən istifadə etməklə, kitabın arxasındakı lüğətdən istifadə etməklə bu sözlərin mənasını tapa bilərsiz. Tapşırıq 2-də deyir ki, şah həkimin vəsiyyətini yerinə yetirmək üçün nə etdi? Mətnə nəzər salsaq, deyir ki, şah bu vəsiyyəti icray edərkən ehtiyat edirdi divanələrdən. Çünki hər dövlətli kəsib hər kəs özünü ən müdrik bilər dünyada. Nəhayət hamını çağırdırdı şah onları, mətləbdən elədi ağa. Dedi, üç suala istəyirəm cavab, kim daha düz desə olsun intiqab. Burda vəsiyyəti yerinə yetirmək üçün 3 üç sual verdi və üç suala cavab verdi. Həmin üç suala kim cavab verərsə doğru cavab, onları e, onu seçəcəyini dedi. Tapşırıq 3-dən müdriklik gözənə cavablanma münasibət bildirəm. Bu artıq şəxsi sual olduğuna görə, burada artıq hər kəs öz fikrini deyə bilər. Tapşırıq 4-də deyir, son beytdə müəllif "Ey qudsi" deməklə kimə müraciət edir? E, ey qudsi hikmətdən varsa xəbərin, yaxşı adamlarda olsun nəzərin. Qutsi Abaskulağa Bacıxanovun täxəllüsü olduğuna görə, sonda da Qutsi deməklə özünə müraciət edir. Tapşırıq 5-də Abaskulağa Bacıxanov haqqında araşdırma aparıb yazılı təqdimat hazırlayın. Bu, araştırmadı internet vasitəsi ilə məlumatları əldə edə bilərsiz. Tapşırıq 6-da deyir, göy rənglə verilmiş cümlədə düzgün söz sırasını müəyyənləşdirin. Göy rəngdə verilmiş cümlədə onun üzüyünü böyük hökmdar ən müdrik adama versin yadigar. Ee, söz sırasını bərpa edərsək, olacaq ki, böyük hökmdar onun üzüyünü ən müdrik adama yadigar versin. Bu formada işlətdikdə söz sırasını bərpa etmiş oluruq. Tapşırıq 7-də nöqtələrin yerinə uyğun zərfləri artırmaqla dəf-cümlələri dəftərinizə köçürün. Ee, deməli, Şəhərimiz gündən-günə gözəlləşir. Göyün üzünü birdən-birə qara buludlar aldı. Ofçu dağ cığırı ilə üzü yuxarı qalxırdı. külək qapını tay-batay açdı. Qoca bir qədər dincəli yoluna davam etdi. Meydan başdan-başa gül çiçəklə bəzənmişdi. Gur şəlalə qayalardan üzə aşağı axırdı. Tapşır 8-də dair altından xətcikimi sözləri arfoqrafik normalara uyğun yazmaqla cümlələri dəftərinizə köçürün. Cümlələri deyil də sadəcə sözləri dəftərə yazmaqla göstərək. Deməli. 1-ci cümlədə gün və gün sözü bitişik yazılır. Daha sonra saat ba qat sözü də bitişik yazılır. Oğurlarımızın sayı 1-ə 5 artmışdır. 1-ə 5 devsə yazılır. O yoldaşı ilə dilucu salamlaşdı. Dilucu bitişik yazılır. Məktəbimizdə bu gün məzunlarla görüş keçirildi. Bu q yazılır. Daha sonra verilmiş səhfləri quruluşca növünə görə qruplaşdırın. Bir gün mürəkkəbdir, cəld, sadə, içəri sadə, bərkidən düzəltmə, şahsən düzəltmə, birlikdə düzəltmə, nicəsarətlə düzəltmə, əvvəl sadə, indi sadə, sakitcə düzəltmə, həmişə sadə, ağır-ağır mürəkkəb, için-için için mürəkkəb, birdən-birə mürəkkəb, laldimməz mürəkkəb. Aha. Buraya qədər yenə də tapşırıqlarla bağlı hər hansısa bir sualınız olarsa, videonun altından qeyd edə bilərsiz.